Tarix Əliyev mənbəyəm mi? Deyir, sən müğəllim kimi çağırmırıq. Yaxşı. Tarix Əliyev, xoşuma gəlir. Belə. Xodrim meydan. Məndə səsim var, deyirsən ki, səni dəlixanaya bastıracam. Niyə? Mən müğənni deyildim sən. Niyə o kadrlar gedirdi? Niyə mahnı oxudururdun? Deyirdin, hocam, bu kimdir? Gəlib bizə şəhər atır. Tarix Əliyev, mən sənin haqqımı hər gün xatırlayım. Deyirsən ki, Tarix Əliyev, bana mənəm Ayşə. Deyirsən, səni sosial kimi çağırıram. Niyə? Niyə? Danışan kimi verirsiniz polisə, dəlxanaya bastırırsınız. Niyə qədər? Deyə bilim də, Xodri meydan, gəl bura görüm. Gəl mənim meydanıma gəl. Niyə məni sosial kimi bastırırsınız? Delikatesdə oturanda, maşınsız gələndə bizim yanımıza. Baksın, narkozun qabağında otururduq da, deyirsən, Ayşə mənim illərimin dostudur. Bu Kemalə Günəşli var, Damalə. Sabrabadda 20 manata oxuydu, ev tutmuşdu 50 manata, 5 mərtəbədə pambıq sabodunun binasında. Sən Kemalərini ifrə çağırırsan, mənə deyirsən ki, sosial kimi, hə? Zəng elə. Sən yaraşır. Heç mən onu oxumuram, zəng elə. Ayıbdır, mən bayağı müğənni deyirəm, Xodri meydan çağır efirə, çağır müğənnləri məndən oxusun. Qorxursan, röyədən qorxursan, Tarix Əliyev. Tarix Əliyev, səni də görəcəyik. Yadına gəlir, bir dəfə qışqırdım, bütün efirlərə zapret qoydular. Bu qaydım, Tarix Əliyev. Getdi lazımlı yerə. Bu dəfə efirləriniz bağlıdır. Bağlanmasa mən Ayşə olmaram. Bir dəfə dedim, çağırdılar, amsın səni. Yalan danışmıram. Sən yığdın, dedin, Ayşə xanım, biraz bizdə problem var efirlərdə, zapır etdim. Bu dəfə kəsib bu qəllər. Pulu olmayanlar, səsi olanlar oturacaq. Çünki mən biləm xalqımın qeyrətli oğlanları, qızları. Prezidenti məni qanunu izləyir. Mən bilməsəm, danışmaram. Mən ayıq vaxtı sizin qabağınıza çıxıram. Ürəyim tutdu, indi yaxşıyam. Bax, bu dərman nədirsə, verdilər, getdilər. Aslında içicim sən dövlətim verib, de bilmirəm nədir. Yaxşıdır. Mən səhədə qorxu gəlmirəm. Amma gəl keçmişimizi unutmayaq da. Davay ni budim, Tarix Əliyev. Mən sosial kimi efirə çağırırsam, Sabrabadda 5 mərtəbədə pambıq zavodunun binasında Kemal 50 manata qalır. Kemaləni efirə çağırırsam, məni yox. Show biznesi ərsiyə gətirib, bütün günü TikTokda, ATV-nin mağazinin TikTok şeyində. O vaxtı biz TikTok deyirdik də, TikTok gəldik, belə gördük. Jurnallarda, Nanışqa ilə bir yerdə, reklam olanda, Metkartində, Rafiq konsert verəndə, nə bilim olanda, Natanad günündə, nə bilim ola harda, nə bilim Fərhad Bakiskinlə, Space-də Əhmədin yan. Nə oldu, indi sosialçı oldu. İndi sosial, nə edilsə, gəl mən söyləsə. Biri söyləsə, beşi söyləsə. Deyəcəm, efirin səni döyür, cənab prezident. Efir səni döyür, Azərbaycan. Mən pulum yoxdur, mən də efirə çıxardım. Yoxdur da mən pulum. Mən saçıma kraska qoymur. Mən acından ölürəm, cənab prezident. Hə? Mən bəyəmi deyirsə, dilənçi kimi çağıram efirə. Niyə? 30 ilin müğənnisiyəm, cənab prezident. Səhər saat 7-də, Qırmızı 07-də, Ağdaş şeydə oxuydu İzzət Bağırovla.